Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti, hərbi vəzifəlilərə zənglər edilməsi barədə sosial şəbəkələrdə yayılan məlumatlara münasibət bildirib. Xəbər zamanının məlumatına görə, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən bildirilib ki, Azərbaycan Respublikası Prezidentinin 28 sentyabr 2020-ci il tarixli 2280 nömrəli sərəncamına əsasən Azərbaycan Respublikasında qismən səfərbərlik elan olunub. Prezidentin sərəncamına əsasən Azərbaycan Respublikasının silahlı qüvvələri və qanunvericiliyə uyğun olaraq yaradılmış digər silahlı birləşmələr səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yerli baş idarə, idarə, şöbə və bölmələri tərəfindən hərbi vəzifəlilərlə komplektləşdirilib. Azərbaycan Respublikası Prezidentinin 25 dekabr 2020-ci il tarixli sərəncamına əsasən, Prezidentin 28 sentyabr 2020-ci il tarixli 2280 nömrəli sərəncamı ilə hərbi xidmətə çağırılmış hərbi qulluqçular 2020-ci il dekabr ayının 25-dən 2021-ci il aprel ayının 15-dək mərhələli şəkildə səfərbərlik üzrə hərbi xidmətdən tərxis edilirlər. Məlumat üçün bildiririk ki, hərbi vəzifəlilərin təlim və səfərbərlik üzrə çağırılması Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamı olduqdan sonra mümkündür. Hazırda bununla bağlı Prezident tərəfindən sərəncam olmadığı üçün hərbi vəzifəlilərin səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yerli baş idarə, idarə şöbə və bölmələri tərəfindən təlim və səfərbərlik üzrə çağırılması mümkün deyil.